Ayda dostlar, çok karanlık diye hiç ne görə bilmirəm dostlar. Həqiqətən də qorxuram. Təkcə də nətər qalmışam burada. Smart maşında neçə vaxtı səsi çıxmır. Radiosun zadını da qoşa bilmirəm. Işığı da qoşa bilmirəm ki, bir dəqiqə görəcəklər mənə problem yaranacaq. Həqiqətən də qorxuram dostlar. Çox pis yerdəyəm bir dəqiqə. Bilmirəm sağımı solumu da görə bilmirəm. Biraz yüngül var, azmışam, suzlamışam. Suyum qutarıb. Neyse yatmağa çalışım. İnşallah ki problem çıxmaz. Alo, bəli, bəli, gəlirəm. Narahat olmayın, gəlirəm. İnşallah 15-20 dəqiqə ördəyəm. Tamam. Ay yüngül var, karnım ağrıyır. Ay bu ne de, bu ne sancı da, belə sancı olar. Özüm öyle belə, oy, yaxşı deyil ama, vəziyyətim yaxşı deyil. Ay buralarda da heç kim zad yoxdur, bir dənə girim tinlə bində bir dənə yer tapım. Neyse saxla kamazı burada. Aç kapını. Vay belim nəfs qaşınır Oy dadam vay. Səviyyə. Neyse bir dənə butulkadan zatdan götürüm. Bir dənə su zat doldurum. Bir dənə gedim tinlə buzağda bir dənə yer tapım özümə. Oy. Nəfs sancır qarnım nəfs sancır. Bir dənə gir bir yüngül var burada çimərəm. Yarım saat bir saat demişəm də. Bir saat inşallah gelib çataram oraya yaxındır. Yəni gözə görmə buraları yaxındır bir yerdə. Yaxın buradan bir zadı görsə zibili çıxacaq. Bu dağın üstünə gedim mən salamat oradır. Qalx yuxarı qalx bala. Qalx, sakitçilik olsun, ev ola sakitçilik. Mənzərəyə baxa-baxa nə tər rahat deyəcəm qaqa. Qaqa, ay nə olub smart maşın mənə nəsə şey edir. Nə olub smart maşın? Ay smart maşın gedir öz-özünə. Qaqa, nə ağarsan sən? Qaqa, nə inirsən sən qaqa? Dayan yerində. Ay kişi, nə ağarsan sən? Yavaş ağaca vurasan bir dəqiqə. Ay smart maşın, nə inirsən qaqam sən? Ay öz-özünə dostlar gedir, öz-özünə gedir. Ay da o bu nə ağarsan qaqa? Nə ağarsan, nə inirsən sən? Görəcəklər məni burada. Smart maşın, hara gedirsən? Ay smart maşın. Ay başın xarabdır sənin. Qayıd arxaya. Bir dəqiqə açığımızı verəcək bizim. Ay da düz yanda bunun qabağında. Aa, mən atdı yerə. Smart maşın. Kamaz hardan gəldi çıxdı ay smart maşın. Görürsən bunların kamazıdır. Ay yuxarıdan səs gəlir nəsə. Bir dənə risk baxım görüm. Ay da ağacın dibində kimsə oturub əyilib. Ay dedəm vay nə qarra bu. Qaqa deyəsən ayağına çıxıb kişi bu. Ay da kamazı da qoyub burada. Kamazı da qoyub qaqa. Smart maşın. Qaç gizdən kamazı götürdük. O deyə yani mən amma yükü götürsəm bu adam gəlsə. Smart maşın. Gördüm problem falan var. O adamı apar nə bilim. Nəsə elə. Elə ki öz adam burada görünməsin də qaqa. Adamı qovala buradan. Qoyma bu tərəfdən keçsin o tərəfə. Getdik. Oy da maşının içinə bax. Ey dostlar, maşının içinə bax. Çox qəşəngdir maşının içinə. Qəşəng yığıb o paxlava ilə zadla. Maşını yandırdıq. Knopkalar nə üçündür? Knopkalar nəyə şey yarayır? Nəysə çıxaq gedək. Sür. Smart maşın bax da o buradan o tərəfə keçməsin. Getdik dostlar. Və dostlar, gördüyünüz kimi yetim uşaq kamaza minərək öz missiyasını tamamlayıb kamazı qaçırtdı. Və indi bunun başına nə hadisələr gələcək? Bölümlərdə izləyəcəyik. O yavaş Baş suyun içine düştüm. Uydu. Bu neydi? Hara getdim düştüm hemen. Səhv getdim qaqa, səhv getdim. Ay qaqa, ay nətər rahatladım özüm ölüm. Nətər rahatladım. Düş gözlə görüm. Ay maşını mən qabaqda saxladım ki, maşın harda da? Gözümdən də yuxu tökülür. Bir yarım saat yatsaydım qəşəng olardı. Ay qardaş, mənim maşınım hanı? Ay mənim maşınım hanı qaqa? Bu nədir qabaqda? Uydu, bu nədir qardaş? Ay qaqam, bu nədir belə maşındır bu? Heyvandır. Ay üstümə gəlir, sənin üstümə gəlir deyəsən. Ay qaqam, dayan gözlə görmə. Maşın niyə beləsin? Qırmızı baxır mənə. Qardaş, mənim kamazım anı, Ay telefon qaldırmasının içində. Ay kamazım anı, qardaş mənim. Ay kamazım hara gedib? Bu maşın nədir belə? Ay üstümə gəlir, qaqam üstümə gəlir. Ay qaqam üstümə gəlir. Qaç. Maşın gəlir üstümə qaqa. Qırmızı gözlər zadı var qaqam. Nəsə başqa bir tema var buralarda, qardaş. Ay mənim kamazım anı telefonda qaldı onun içində. Gözə görmək ki, dayanım görüm burada bir nəfər keçsə, tez saxlatdırım maşını. Deməli smart maşın kamaz sürücüsünü bu nöqtədən o tərəfə keçməyə icazə verməz. Durar burada, bu gözlərə bax, bu vahiməli gözlərə bax qardaş. Uzaqdan baxanda adam qorxur həqiqətən də yaşıllığın içindən gələndə. Black Panther oxşuyur qardaş. Getdi saxlatdırdı qabaqda. O adam bura gəlsə smart maşın onu əncər eləyəcək həqiqətən də. Qaqa, adamın telefonu burada qalıb, zəng çalır adamın telefonu. Nə oldu? Təkərim ilişdi qaldı. Sür görüm. Dur qaqa, ilişdim qaldım burada. Yavaş birinci skor saat. Bu maşın niyə bu qədər zəifdir ki, qardaş çıxarda bilmirəm, ilişdi qaldı. Qaqa ilişdi qaldı, qazı ver, məhz başım da çıxmır ya bundan qaqa. Nətər eləyim mən çıxardım buradan. 50 min dənə knopka var ya burada. Qaqa sür, əl skorsunu atım, nağarma kişi bunu, mən nətər eləyim gözə. Ver, bir dəqiqə suyun içinə düşəcəm. At skorsa. Oyda, yavaş. Getdim girdim suyun içinə. Arxaya ver qaqa, bir dəqiqə suyun içində batacam qalacam. Oha, girdi suyun içinə qaqa, girdi suyun içinə. Mən bunu buradan nətər çıxardım.
çıxdım indi. Qaldı suyun içində. Oha, maşının yarısı suyun içində düşüb. Bunun arxasında Jilka Mirka zad olmalıdır ki, bu maşın dartsın hər hansısa bir yerə düşəndə. Gözləyirəm. Burdan bunu tut, bağlayım ağaca tez. Bağla ağaca, bağla ağaca, möhkəm ağaca bağla. Jilkasını bağla, knopkaya basanda qaldırsın, burdan çıxartsın. İnşallah motor xarab olmaz. Aç qapısını, aç, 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 tez ol qaqam, tez ol qaqam. Qapısı açılmır bunun. Dart, dart, dart gəlsin. Dart gəlsin qaqa, dart gəlsin. Bir amca güc elə, bir amca güc elə. Hoppa, dartır, dartır, çıxardır dostu, çıxardır, çıxart, çıxart, çıxart. İnşallah motor xarab olmaz, çıxardar bunu burdan. Qəşəng dart, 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 qəşəng, qəşəng. Az qaldı, biraz da, biraz da, biraz da, biraz da, biraz da dartsın çıxacaq. Hoppa, çıxartdım dostlar, çıxartdım. Qaqa, mən bunu düz yolda sürə bilmirəm. Mən bunu nətər qaçırdacam indi? Ən salamatı mən bunu burdan götürüm, sonra smart maşına deyim bir dənə Kamaz olsun, ən yaxşısı odur. Çünki bu motor çox zəifdir, yəni bu motorla bu maşını mən idarə eləyə bilmərəm. Mən normal maşını güclə idarə edirəm. Kamaz nə tər sürəcəm? Skorçada fəri başı keçirdə bilmirəm. Bir tər şəkildə atmağa çalışıram skorça. Neysə, özümüzü biraz böyük kimi aparaq, şübhələnməsinlər bizdən. Gəldim bu adamın yanına, saxla, yavaş-yavaş, yavaş-yavaş saxla. Bundan bir dənə yer soruşum, görüm hansı tərəfə getməliyəm. Salam mələkim, məni göndəriblər bu yüklə bağlı. O yükü harda götürməliyəm? Salam, bir dənə baxım sənədən bu tərəfədən bu tərəfə. Sən gəlmisən bura? Keç İçəriyə daxil ol, adamlar oradadır, sənə yol göstərəcəklər, narahat olma. O, qaqa, ürəyə getdi bunun, üstüdən deyəsən ürəyə getdi. Ay, qardaş, mən kamazım anə, gedim bir dənə tez kamazımı götürüm, ya da onlara gedim xəbər eləyim, qabaqda olmadılar. 20-25 dəqiqəli yolumuz var, məsafəmiz var. Ay, bu gəlir yenə, qoymur məni keçməyə, buna bax. Ay, bu nədir? Maşın imkan vermir, maşının içində heç kim yoxdur ki. Qaqa, sən öldürəm deyəsən çıxacaq üstümə mənim. Ay, qaçıyorum arxaya, qaqa, bir dəqiqə çıxacaq üstümə. Hara gedirəm, küçüb arxamca, üzəli kimi. Çox sağ ol, qaqa, çox sağ ol. Hara getdi bu? Döndər, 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 döndər. Hop, qaz ver, qaz ver. Qaz ver görüm çıxarda biləcəm. Çox çətindir bu maşını sürmək. Bu maşın normalda getmir ki. Qaldır, qaldır, qaldır. Ay, gücü çatmır ya qaqam bunun. Gücü çatmır. Ver arxaya. Hop. Dən saxla. Maşını qazı ver. Muftan bas, qazı bas, qazı bas, qazı bas. Qəşəng deyəcəydim. Niyə qalxmır ki bu? Niyə qalxmır qaqa? Niyə qalxmır? Hoppa, indi qalxdı, indi qalxdı. Su. Oydu, çox çətindir bunu sürməyə. Oydu, bu nədir? O, yavaş, yavaş, yavaş. Bir dəqiqə aşacağam qaqa. Bir dəqiqə aşacağam. Qaldır, qaldır, qaldır. Yaxşı qutardıq. Dostlar, qorxuram, problem yanacaq. Mənim də üstümdə heç nəyim yoxdur. Tutacaqlar məni. Heç kimə də deməmişəm ki, bura gəlirəm. İnşallah problem olmaz dostlar. Bura qədər gəlib çıxmışam. Adamlar, zatlar var. Ay, da maşınlar burdadır. Gözə görüm. Nəsə, özü biraz bəş tut. Özü biraz bəş tut. Salam mələkim. Mən yük daşımalı idim. Məni bura göndəriblər. Hardadır o yük? Hara doğru gedim mən? Salam. Sən gəlmisən? Bu nədir? Uşağa oxşur ki bu. Sən nətər kamaz sürürsən? Balaca, qabağa ged. Qabaqda yer var. Yaxınlaş ora. Bu nədir belə? Nəfəs ala bilmirəm, çox boğulur ya adam burada. Çox boğulur, burada da yazılıb radiasiya təhlükəsi var. Mən hara gəlib çıxmışam belə qardaşım? Mən hara gətirib atıblar belə? Ay yavaş, qabağıma da baxmıram, bir dəqiqə gedib sürtəcəm kamaz ora bura. Burdan bir dənə havalandırma bağlayaq, maşının baxım gözü görüm çöldəki havanı kabinə verməsin qaqa. Çöldəki havanı kabinə verməsin, o haradan bağlayırlar. Başım da çıxmır ya bu maşınla, həqiqətən də başım çıxmır bu maşınla. Mələ bunu necə sürürəm, hələ də özümə çatmır ya mən. Ay döndər, döndər, bir dəqiqə çıxacam bunun üstünə. Bura haradır qaqa? Bura haradır beləncəsinə? Bura hara gəlib çıxmışam mən qaqa? Uydu dostlar, bura nətər yerdir belə? Burdan görəsən nə çıxardılar ki? Dedilər burdan qabaqdan düz get, sol tərəfə dön. Dönək də burdan sola görə nə olur? Başımıza nə gəlir? İçəridə heç nə yoxdur axı. Ay qaqa, adamlar var burada, adamlar var. Gördüm deyəsən 3-4 nəfər dayanıb. Yolun qırağında aha yekə bir konteyner var. Uydu 2 dənə konteyner var. Onların ikisini də mən götürməliyəm. Gözü görüm yaxınlaşım dayanım burada. Maşından düşməyəcəm aşağı. Məni görsələr tanımasalar zibili çıxacaq. Ona görə də maşından düşmürəm ki. Problem olsa riski maşını xoddayım qaçın. Bu dayıdır kimdir? Bayaqdan da bunun telefonuna gizgizinə zənglər gəlir. Açmıram bunu da. Maşınımız gəldi. Çox gözəl. Çox qəşəng. Bu maşını elə bir biraz bunun üçün zəif qalacaq. Bu nə də? Bunu uşaq idarə eləyir. Valla, mən böyük ana ki, sən idarə eləyirsən bu kamazı. Sən hara bu maşını sürmək ara ki. Sürə bilirsən heç olmasa bunu. Salam dayı, salam hə. Mən idarə eləyəcəm. Dayının yüngül varı problemi çıxdı, gələ bilmədi. Dedi ki, sən heç olmasa sən get o işi gör. Nətər yəni işi çıxdı, gələ bilmədi. Sən dəqiq sürə bilirsən bunu rahat şəkildə. Problem falan olsa qaçırda biləsən maşını. Canım da alacam, qaqa bunu canım da alacam. Qaçırmalıyam, qaçırmalıyam nə deməkdir? O da tanıyır görürsən bu məni. İnşallah ki problem olmaz, istədiyimiz yerə gedib çatarıq. Yaxşı, uşaqlar hazırlaşın. Hamı öz yerini yaxşı bir şəkildə tutsun. Sən sürücü, maşını ver arxaya. Yavaş-yavaş birləşdirsin bir
bütün maşınlarımızı. Arxadakı konteyneri bir-birinə birləşdirmək lazımdır. 2 ədəd konteynerdə. Görəsən bunun gücü çatacaq ha? 4 dənə təkər arxada, 2 dənə təkər qabaqda. Maksimal buna, maksimalini buna. 4x4, 6x6 lazımdır ki, bu onu dartmayacaq məncə. Neyse yoxlayarıq. Sürücü ver arxaya bu kamazı, bu Suzuki ver arxaya. Ver gəlsin, ver gəlsin. Axıranlar, siz də hazır olun. Maşınları xotlu vəziyyətdə saxlayın, motorlarını qızdırın. Birazdan yola düşəcəyik. Balaca, sən bu maşını ver gəlsin. Şığı söndür, şığı söndür. Üstümə çıxma, yavaş yavaş. Saxla. Döndər maşının arxasını tərtəmiz. Ver arxaya, ver gəlsin, ver gəlsin, ver gəlsin. Yavaş yavaş. Bu nə də vəhşi kimi sürür bu da. Dəqiq sürə bilirsən sən bunu. Ver biraz qabağı. Ver, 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 saxla. Yaxşısan. Ya sürməyi yaxşıdır bunu. Döndər arxaya, döndər, döndər, döndər. Abarada çox azdır. Abarada çox azdır bunu. Ver qabağı, indi moşlu şəkildə gəl arxaya. Ehtiyatlı şəkildə ver gəlsin. Ver gəlsin, ver gəlsin. Əlvi düzəld, əlvi düzəld. Yaxşısan. Yavaş yavaş, yavaş yavaş ver. Adamın üstünə çıxma. Balaca, sən keç görüm bu tərəfə. Aşma sən də, aşma. Cəhənnə ol bu tərəfə. Ya da bu tərəfə get. Ya da bu tərəfə gəl. Ver get, ver get, ver, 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 sür, sür. Əlvi sola düzəl, əlvi sola düzəl. Oy da qoqo, mən nə tər eləyəcəm onu görəsən götürəcəm. Hansı knopkaya basıram ki, bu onunla birləşir. Bacaracam görəsən bunu. Ay nə mırıldayırsan orada. Ver getsin, ver getsin. Əlvi sağa vur, sağa vur, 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 vur. Ver, tormuzu vermə. Yavaş yavaş birləşdir. Dayan, dayan. Gözü, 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 gözü. Köməkliyi eləyəcəm. Bir damızı ver qabağı. Ver qabağı yavaş yavaş, vəhşi kimi yox. İndi ver getsin arxaya, ehtiyatlı şəkildə. Maşının biraz dalını bas aşağı. Bas aşağı dalını. Bu getmir aşağı, nəysə. Gözə görüm. Ver, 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 ver. Düzgün tutuzdura bilmədim bunun deşiyini. Bir damızı sola bur əlvi. Sağa, sağa bur daha doğrusu. Bur sağa, bur sağa, bur sağa. Yox, düzgün deyil. Ver qabağı bala, düpbədüz ver. Düpbədüz ver getsin. Əlvi sola döndər, yaxşısan. Ver arxaya. Bir damızı sağ götür. Yavaş yavaş, yavaş yavaş düzəlt, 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 döndər, döndər, döndər. Döndər qəşəng ayda bir damızı tutuzdura bilmədin ha sən onu. Ver gəlsin, ver gəlsin. Sənə bu prova verənin üçün mən əsəbləşirəm. Yavaş yavaş. Ay bu tərəfə, bu tərəfə sənin üzvən əhlə. Düzgün döndərə bilmirsən sən. Yavaş yavaş gəl, yavaş yavaş gəl. Ver, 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 ver. Qorxma. Qorxa, qorxa yox. Normali, normali döndər. Hop, ayda keçdi, keçdi. Qəşəng bala, qəşəng. Yaxşısan. Bunlar nədir belə? Bu nə işə yarayır görəsən? Hə, bunu qaldırmağa zada görə. Bunu basanda bu dayanır. Nəysə bunu kilitləyirsən. Ay qaqa, deyəsən keçirdə bildimi? Bunu nəysə basırsan. Hoppa, düzəltdim. Düzəltdim qaqa. İndi mən nətər eləyəcəm? Qapısını bağlayın bunun. Qapısını bağlayın. Kilitlin qapılarını. Bağla görüm qapısını bunun. İndi bu qapını bağla. Niyə bağlamır? Bu qapı. Nəsə qapının problemi var. İndi eyni vəziyyətdə, eyni şəkildə ver arxaya. Ver getsin. Nə oldu? Bunu rusunaya təşkiləyib deyəsən. Ay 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 bunu bağlamam. Sən bala. Ay sənin mən. Qaldır görüm bunu. Keçir təzənən ora. Keçir. Su. Ver arxaya. Ver getsin. Ver getsin. Ver getsin bala. Ver getsin. Göndər, göndər, göndər ver arxaya. Düpbədüz ver, düpbədüz ver. Bir damcı əlvi ayına bənəcət. Ay bu nətər keçir dəcək bunu. Ay bu balaca heçsinə başı çıxmır ki bundan. Gözə görüm, ver qabağı, ver qabağı, ver arxaya indi yavaş yavaş, düpbədüz ver gəlsin. Əlvi o yana bir yana döndərmə, əlvi ayada belə. Düz ver, sol tərəfə döndər, sənin mən üzvən əlhət, bunu ətər keçir də ya bunu bura. Yaxşısan, yaxşısan, yaxşısan. Düzəlt, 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 düzəlt. O qədər çox zibilin çıxartdın. Sən həqiqətən də çox zibilin çıxartdın. Ver gəlsin. Qəşəng, qəşəng bala. Normalni. İndi düzəlt maşını. Hoppa. Yaxşısan. Ay mən bunu bura keçirdə nə qədər ürəyim sıxılacaq həqiqətən də. Bir dənə dostlar mən bunu burdan bir tər şəkildə döndərim. Yaxşıdır, yaxşıdır. Düzəlt, düzəlt, düzəlt. Qəşəng, qəşəng. Əvvəllər basırdın, rahat keçirdi. İndi gərək özün keçirdəsən. Bu neydi qırıldı düşdü yerə? Qaqa mən bunu nətər keçirdəcəm? Ora nəsə arxa-arxaya baxım bir dənə. Ver, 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 ver. Qəşəng. Əlimi beləncəsinə. Yox, səhv getdim. İndi düpbədüz verim getsin. Düpbədüz verim getsin. Ay, ora yoxdur. Niyə o tərəfə dönürsən? Niyə sən? Sivə zibil olsun səni. Qəşəng, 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 qəşəng. Döndər, döndər. Ay, niyə belə oldu qaqa bu? Niyə belə oldu ki, mən bunu nətər keçirdəcəm indi ora? İndi məni qovalayacaqlar burdan. Ver qabağı. Yaxşıdır. İndi düpbədüz ver arxaya getsin. Ver, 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 ver. Yavaş yavaş, yavaş yavaş. O tərəfə döndər. O tərəfə döndər. Yaxşıdır. Bu tərəfə döndər. O tərəfə döndər. Bu tərəfə döndər. O tərəfə döndər. Tez bu tərəfə döndər. Hoppa. Yaxşıdır, yaxşıdır, yaxşıdır. Gözə gözə bir dənə arxaya baxım. Ay yaxşıdır bala, yaxşıdır, yaxşıdır. Ver, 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 ver. Düpbədüz ver, düpbədüz ver. Qorxma, qorxma. Deyəsən keçdi, keçdin deyəsən. Qəşəng, qəşəng. Sağ ol səni, canavar, canavar. Su. Şallaha sənə mən. Nə deyim bala? Üstünə bəla ilə taxtı deyəsən yerinə. Hoppa. Qapıları bağla. Bu qapı niyə bağlanmır? Su. Bütün axıranlar hamısı yavaş-yavaş otursun maşınlarında. Davay.